Hər kəsə salamlar. Əziz tələbələr, şagirdlər, müəllimlər və Python sevənlər. Bu günki dərsimiz növlərin, yəni tiplərin təyinlənməsi olacaq. Burada əvvəlki bölmənin sonunda verdiyimiz nümunə proqramında print adlı bir funksiya gördük və o zaman bu funksiyanı izah etməyi təxirə çaldıq. Çox gərtd olmadan bu bu azif funksiyanın nə etdiyini öyrənməliyik. Bir nümunədən başlayaq. Tutaq ki, istifadəçidən ədədin kvadratını hesablayan proqram yazmaq istəyirik. Əvvəcə birə bir şey sınayaq. Və deməli e, Python xanasına diqqət edin və qeyd etdiyimiz kimi, deməli biz burada, yəni Python xanasında nümunəni qeyd etmişik və bu kodları e, istətdiyimiz zaman proqramımız istifadəsindən ədəd daxil etməyi tələb edəcək. Amma istifadəsi ədəd daxil edib Enter düyməsini çıxdıqda belə bir xəta mesajı alacaq. Xəta mesajından baxaraq type error ifadəsindən bunun məlumat növü xətası olduğunu təxmin edə bilərsiniz. Əgər ingilis dilini bilirsinizsə, püfardakı xəta mesajının mənasını ə, asanlıqla çıxaraq bilərsiniz. İngilis dilində danışmasanız belə, tondakı jittering və int fölğəriz də jitterings və number adlanan format növlərini hatırlayacaq və beləliklə məlumat növləri ilə bağlı problem var. Bəs burada tam olaraq nə baş verir? İstifadəçidən məlumatları necə e, əldə edəyəcəyimizi hələ bilmirik. Ancaq hələlik bunu deyə bilərik. Python-da istifadəçidən hər hansı bir məlumat aldıqda bu məlumatlar bizə simvollar şəklində gələcək və yuxarıda təsvir etdiyimiz əziyyəti tərtib edən proqram yərar. Və gəlin proqramımızı təkrar işə salaq və Bu üçün Shift Enter düyməsini birlikdə sıxdıqda və həmin kanaya istənilən bir ədədi və ya da sözü daxil etdikdə, məsələn, çaşı mən 6 ədədini daxil edirəm, eyni olaraq proqramı işə saldıqda belə gördüyünüz kimi 6 ədədini bizə scatter, yəni scatter növi kimi təqdim elədim. Yəni bu proqramı işə saldığımız zaman hansı növ tipləri daxil etməyimizdən axlı olmayaraq daxil etdiyimiz tiplərin tipi həttə, yəni simvol cətri olacaq. Beləliklə, həqiqətən istifadəçidən məlumat almaq üçün istifadə etdiyimiz input funksiyası bizə həmişə simvollar cətrini verir. Əvvəlki dərslərdə belə bir şey get etməlidir. Bu yolda hazırda hansı nörməlumatlarım olduğunu bilmək son dərəcə vacibdir. Çünki verilənlərin aid olduğu tip sizin həmin məlumatlarla nə edə biləcəyinizi və edə bilməyəcəyinizi müəyyən edir. Hazırda üzəktiyimiz tərziyə bu çox gözəl nümunədir. Əgər o anda əlimizdə olan təlimatların məğnisi biliniksə, yuxarıdakı kimi proqramımızı həmin məlumatları proqramımızda istifadə etməyə çalışarkən xəta verəcək. Həmişə vurğuladığımız kimi, hesab əməliyyatçı yalnız ədədlərlə aparılır, sətirlərlə heç bir arifmetik əməliyyat yerinə yetirilə bilməz. Buna görə də proqramımız xəta verəcək, çünki input funksiyasından verilən məlumatlar sətirdir və biz ikinin qüvvətini, yəni bu funksiyadan verilənlərin kvadratını hesablamğa çalışırıq ki, onun kvadratını hesablayaq. Və yuxarıdakı proqramda nə baş verir? biz təhaz yaşə paşa düşməy üçün torsion qanasında aşağıdakıları edə bilərik. 23 cənin sətr formasında verilib və onu qüvvətə yüksəltmişik. Və bu zaman biz deməli torsion qanasını aktiv eləsək, bu bizə xəta verəcək. Yəni gördünüz kimi, proqramımızdan aldığımız xəta bu hardakı ilə tamamilə eynidir. Sonuncu sətr xəta mesajlarında bizi maraqlandıran hissədir. Eynilə burada olduğu kimi lütfən ədəd daxil edin o alınmaz cavab verəndə, məsələn, xəta verən proqramda 23 proqramımız əslində, deməli, sqrt formasında 23, sqrt formatında 23-ün kvadrat kimi, yəni sqrt formatında, yəni 23-ün kvadratı kimi bir şey etməyə çalışır və biz symbolin kvadratının hesablama mümkün olmadığından və qüvvət yanı ədədlərlə edilə bildiyindən xəta verməkdən başqa çarəsi yoxdur. Ancaq bəzən proqramımızın heç bir xəta vermədiyi vəziyyətlərlə qarşılaşırsınız. Amma təfsilə əslində gözlədiyinizdən tamamilə kənardır. Məsələn, gəlin bu sayda nümunəyə nəzər yetirək. Və gördüyünüz kimi mən Poisson funksionunu aktiv edirəm və deməli toplama üçün üç ədədi daxil etməyimizi istəyir. Və gəlin birinci xaniyə 5 ədədini daxil edək və sonra enter düyməsini sıxırıq və ikinci xaniyə biz 6 ədədini deyəsək və deməli biz nəticədə 5 + 6 = 56 deməli görürük. Və bu kodları yəni, you okay. etdikdə belə bir görünüş əldə edirik. Bu nümunənin köməyi ilə input funksiyasının nə etdiyini daha yaxşı başa düşdüyünüzə inanıram. Gördünüz kimi yuxarıda açılan proqram heç bir xəta tapmadı. Amma gözlənilən nəticəni də vermədi. Çünki proqramımıza 2 ədəd əlavə etmək istəyirdik. O, istifadəsinin daxil etdiyi ədədləri yan-yana yazmaqla kifayətlənir və beləliklə aradığımız tik əməliyyatı yerinə yetirmək əvəzinə məlumatları bir-biri ilə birləşdirir. Çünki, dediyim kimi, import funksiyasının istifadəsindən aldığı şey simvollar çətirdir və buna görə də bu funksiya yuxarıdakı kimi bir nəzəriyyətlə qarşılaşdıqda fərqlər arasında birləşmək yerinə yetirir. İş dəftərlərimizdə Python xanasında verdiyimiz nümunə kimi, yəni sətri formatında 23 / sətri formatında 23 və o da 2323 -23 ədədini ekrana çap edir. Bu son misaldan belə nəticə çıxarılır. Əgər yazdığımız proqram. Heç bir xəta mərmisə, bu proqramın düzgün işləməsi demək olmaya bilər. Ona görə də belə hallara qarşı hər zaman ayıq olmaq faydalıdır. Dəhərzəsi kimi halların qarşısını almaq üçün biz nə etməliyik? Bu zaman tip təsviri dediyimiz bəzi funksiyalar işə düşəcək. Diqqətli üçün çox xoğulum, kanala abunə olmağı, onu